Mənə adı Fəmiyyəm Rəxın Bay Bücürət, Xivadanman, Data Okul Mərkəzinin ofis dəsturlar kursunda oxub yatırman. Bu kompüter sahasına kızıqışım, yaş çəkində əkəm kompüter haqqəm üyə, kəyin üzüm kompüterin ofis dəsturlar bölümüyə kızıq qalanman, bu sahadan taşıqları hazır gündə mən Surxandaray Ulaydı, Dinam Şarxıda, Dinam Təbrikəlik və Pedagogik İnstitutda, İqtisad sahasında oxub yatırman bugün gündə. Office, Word, Excel, PowerPoint'ını bilmeyen adam iqtisad sahasında işlet bilmedi. Hatta rol oynadı iqtisad sahasında kompüter, ofis təsirləri. Gelecekteki masatlarım özüm bir kampanyanı açıp Özbekistan'da IT sahasında uğraşantırır. Öz IT sahasında öz kısamı koşur. Mənə masatlarımı yeşil için atanım inşantı Muhammed Vassal bağışlıydı.